İnternetdə bu tipli qəzaları araşdırdım, məlumatlar topladım. Qəribədir ki, analoji qəzaların böyük əksəriyyətində pilot katapult edib. Rəşadın təyyarə qəzası sirlidir. Bu qəzanın üzərinə qara qutunun açılması və məlumatların oxunması böyük işıq saçacaq. Bu sözləri təlim məşq uçuşları keçirən zaman qəzaya uğrayan Hərbi Hava Qüvvələrinin MiQ-29 təyyarəsinin pilotu polkovnik leytinant Rəşad Atakişiyevin dəfin mərasimində onun qaynatası Qabil Hüseynli deyib. Qabil Hüseynli bildirib ki, Rəşadın qəzaya uğradığı təyyarənin radardan itməsi ilə radio əlaqənin kəsilməsi eyni anda olub. Əlaqə kəsilən kimdə təyyarənin dənizə doğru yönəldiyi təsbit edilib. Hər şeyi aparılan tədqiqatların nəticəsi söyləyəcək. Bildiyimə görə, qara qutu Azərbaycanda tədqiq olunacaq. Bununla bağlı laboratoriya yaradılıb. Bildiyimiz kimi, təyyarə son təmir üçün Ukraynanın Lvov şəhərinə göndərilib. Ona görə də Ukraynadan mütəxəssislər çağırılıb. Qara qutu bir qədər zədələndiyinə görə özləri ilə qab gətirəcəklər və qutu yeni qaba köçürüləcək. Məncə problem olmadan oxunacaq. Qabil Hüseynli həmçinin vurğulayıb ki, şəhidlərdən biri Rəşad Atakişiyev artıq torpağa tapşırılıb. Onun qanı torpağa yox, Xəzər dənizinə tökülüb. Rəşad çox şərəfli ömür sürüb. Onun bir çox xəyalları var idi, amma reallaşa bilmədi. O vətən uğrunda şəhid oldu, deyə Qabil Hüseynli bildirib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.